Salam, rəhimli Sabra Badrayinim, Qalağayın kəndindəyəm. İkinci qrup əlil, Bextriyev xəstəliyinə əziyyət çəkirəm, mənim də ağciyər vərəmdir. Dəfələrlə müraciət eləmişəm, düz 2 ildir, ünvanlı sosial yardımla bağlı. 61 manat cəmi ikinci qrupla pensiya alınam, dolana bilmirəm, ailədə 3 nəfərik. Dolana bilmirəm, özüm də xəstəyəm, ağır xəstəyəm. Mən Sabra Badrayinin mərkəzi xəstəxanasında yeni ildən qabaq iynə vurdular, görmək köməli eləmək adı ilə. Pis günə qoydular mən orada. Gəldim, evimi, eşimi vurdum, yandırdım. O gün, bugün, 2 aydır mən, hər o orqan yoxdur. Poçtdan telegrama vurmuşam. Prezidentə, adiyyatı orqanlara, baş prokurorluğa, respublika prokurorluğuna, bütün orqanlara vurmuşam. Bütün. Dəfələrlə. Deyirlər ki, sivil qaydada sən yazılı müraciət ilə həll olunacaq. Gözünüzə girsin sizi bu qaydada. Gözünüzə girsin. Bu məmurlar, nədir ki, bu nə, bu nə ölkədə yiyəsizliydi, nə öz başınalıqdır ki bu. Heç kim məsaya salmır, vətəndaşı it yerinə qoymurlar. Ha? Nə deməkdir ki bu? Nə yığmırsınız mənə boğaza, nə canımı boğazıma yığmırsınız mənə? Ha? Şərəfsizlər. Qriyətiniz var sizin, qriyətsizlər. Ha? Mən acından ölməliyəm, mən 6 yaşımda uşağım acından ölməlidir. Ha? Hər dəfə Himalaya gedmişəm, Sahil Babayevin nazirin qəbuluna gedmişəm. O, bomba oğlandı, onun qəbuluna girmək olmaz. Olmaz, yerlər. Sahil Babayevi göydən düşüb. Allahın bayısı oğludur. Zibil də dörəyik. Himalay orada qəbul edir. Belə demə sən nazirə. Sən get sənətləri düzəldir, oradan toplavır. 100-cü dəfədir. Arxayın ol, bir də sən bura gəlməyə ehtiyac olun. Kişi dörü, kişi kimi söz verirəm. Hənə bəssin kişilik yürüz. Kişi söz. Mən bilirəm nə edəcəm. 26 günündən yanvarın hər gün yeriyə də bilməsəm. Harda olsa sögəcəm. Pis-pis sögüşlərlə, pis-pis təqramiz. Mən də bilirəm nə edəcəm sizə. Şərəfsizlər.